2021 yıl Azerbaycan için çok önemli bir dönem olup dövrulup ve bu zaman kesiğinde görülen işlerin mahiyetine dikkat yetirsek belki de son 100 yılın zaman çerçevesine sığmayan hadiselerdi. Tekçe Şuşa beyannamesinin imzalanması aslında Azerbaycan-Türkiye münasibetlerinin inkişaf bakımıyla yanaşı aynı zamanda bütövlükte Azerbaycan'la Türkiye arasındaki münasibetlerin daha üst seviyeye taşınması anlamına gelir. İşgaldan azad ettiğimiz arazilerde hayata geçirilen mütövlükte işleri nezere alsa bu kontekste Füzuli Beynalxalq Havalimanının açılışını, aynı zamanda Zengezur Dəhlizinin əsasının qoyulmasını ve Azerbaycan sərhədlərinin təhlükəsinin təmin edilmesi istiqamətində atılan adımları da nezere alsaq, görülen işlerin miqyasının ne kadar əhəmiyyətli olduğunu göre bilirik. Azerbaycan'ın karşısında dayanan bir sıra mühüm məqsədlər var idi. Bu, Azerbaycan ordusunun qələbəsinin, böyük zəfərinin, legitimliyinin qəbul edilməsi, Dağlıq Qarabağ və münaqişə anlayışının beynəlxalq siyasi leksikonundan çıxarılması ilə bağlıydı. Bu aspektdən də Azerbaycan bir sıra istiqamətdə həyata keçirdiyi diplomatik səylər nəticəsində məhz bu istəyinə nail oldu. Bəlli oldu bu kimi Cənab Prezidentin Brüssel səfərində həm deməli Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in birbaşa iştirakıyla üç tərəfli görüşdə ve daha sonra qeyd olunan verilen beyanatda hem de NATO'nun Şimali Atlantika Şurasının toplantısının yekun sənədində nə Dağlıq Qarabağ ifadəsi işlədilmədi, nə də münaqişə anlayışı önə çəkilmədi. Eyni zamanda Azərbaycanın suverenliyinə, müstəqilliyinə, sərhədlərinin toxunulmazlığına və ərazi bütövlüyünə dəstək ifadə olundu. Bütün bu hadiselerin son nəticəsi olarak Azərbaycanda Cənab Prezidentin sərəncamı ilə 2022-ci il Şuşa ili elan olundu. Əslində bu yekun 2021-ci ildə baş verən hadiselerin yekunu kimi tamamilə qanuna uyğun bir qərar idi və 2022-ci ildə eyni zamanda Şuşa şəhərinin əsasının qoyulmasının da 270 illiyi tamam olur. Azərbaycan xalqının ictimai-siyasi həyatında mühüm rolə malik olan bir şəhərdir. Bəlli olduğu kimi Qarabağ xanlığı yaradıldıqdan 5 il sonra Şuşa şəhərinin əsası qoyulmuşdu ve şəhər formalaşdığı ilk gündən başlayaraq təkcə Qarabağ xanlığının eyni zamanda bütövlükdə Azərbaycanın deyil Cənubi Qafqazın həyatında mühüm bir siyasi rol oynamışdı. Şuşa ilinin elan olunması əslində Azərbaycan xalqının mədəniyyətinin təkcə Şuşa şəhərinə qayıdışı anlamına gəlmir, eyni zamanda bütövlükdə Qarabağa Azərbaycan mədəniyyətinin yenidən qayıdışı anlamına gəlir.